işlənmiş mebelini satmaq istəyərkən dələduzluqla üzləşib. Satışla bağlı saytların birində elan verdikdən sonra ona başqa ölkənin mobil operatorından zəng gəlib. Zəng edən xanım bildirib ki, özü Rusiyada yaşayır. Mebelləri isə Qəbələdəki ev üçün alır. Qiymətə razılaşdırdıqdan sonra xanım pulu ödəmək üçün Müslim Şəxliyevdən kartının şəklini istəyib. O, kartın şəklini çəkərək qarşı tərəfə göndərib. Hər şeydə bundan sonra baş verib. Dedilər ki, sizə 4 rəqəmli kod gələcək. O kodu bizə deyin. Biz yoxsa sizin sizə pul ödəyə bilmirik. Biz o 4 rəqəmli kodu deyəndən sonra bizdən bütün pulları çəkdilər. Bir bankdan çəkdilər. Bir kartdan çəkdilər. Ümumiyyətlə nə qədər məbləğ? 4400. Debit kartdan çəkdilər, maaş kartından çəkdilər. Bütün pulları çəkdilər. 4 dəfə 4 dəfə biz olaraq kod dedik. Dedilər ki, bağışlayın dedilər. Bir də deməliyiz ki, biz o pulu rahat sizə ödəyə bilək də, ödəyə bilmirik. Bir də o kodu deyin. Dələduzluqla qarşılaşdığını anlayan Müslüm Şəliyev xanımla əlaqə saxlamağa çalışsa da cəhdləri nəticəsiz qalıb. O dərhal Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə məlumat verib. Hazırda faktla bağlı araşdırma aparılır. İnformasiya kommunikasiya texnologiyaları üzrə mütəxəssis Elvin Şirinov bildirir ki, son vaxtlar bu tipli dəyərləndirulmuş halları çoxalıb. Onun sözlərinə görə vətəndaşlar kart əməliyyatları zamanı olduqca diqqətli olmalıdırlar. Kənar şəxsə göstərə biləcəyiniz yeganə məlumat kartın üzərindəki 16 rəqəmli ə, hesab nömrəsidir. Yalnız və yalnız nə kartın buraxılma tarixidir, nə kartın təhlükəsizlik kodudur, nə kartın şəkli, arxa tərəfindəki yazılar heç bir halda bunu başqa şəxslərə göndərmək qətiyyən olmaz. Ekspert vurğulayıb ki, deyilənləri əməl etməyənlər maddi ziyanə düşə bilərlər. İslam Əşrəfov, Azər Teymurlu, Mübariz Qədirli, Xəzər Xəbər.